Salyan rayon Nəsimi Xəlilov adına Qarabağlı 1 nömrəli kənd tam orta məktəbi və Şəhid Bəxtiyar Ağayev adına Diyarşünaslıq evi birlikdə zəfər gününü qeyd ediblər. Salyan rayon Nəsimi Xəlilov adına Qarabağlı 1 nömrəli tam orta məktəbi və Şəhid Bəxtiyar Ağayev adına Diyarşünaslıq evi birlikdə zəfər gününü qeyd ediblər. Tədbirdə mədəniyyət və incəsənət nümayəndələri, ziyalılar, şəhid ailələri üzvləri, müharibə veteranları və vətəndaşlar iştirak ediblər. Azərbaycan Respublikasının dövlət himni səsləndikdən sonra Azərbaycan Respublikasının ərazi bütövlüyünün müstəqilliyinin müdafiəsi zamanı şəhid olan vətən övladlarının ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edənlər tarixi qələbənin əldə olunmasında, Azərbaycan xalqının fədakarlığından, ölkəmizdə ordu quruculuğu istiqamətində görülən işlərdən, Qarabağ döyüşlərində əskərlərimizin göstərdiyi şücayətlərdən bəhs ediblər. Bugünkü tədbirimiz Zəfər gününə əlaqədar Nəsimi Xəlilov adına Qarabağlı bir kənd tam orta məktəbinin və Bəxtiyar Ağayev adına, kəndimizə yerləşən Bəxtiyar Ağayev adına Diyarşünaslıq muzeyinin birgə tədbiri keçirilmişdir. Tədbirdə şəhid ailələri, qaziləri və onların iştirakı təmin olunmuşdur. Zəfər gününə bağlı tədbir keçirilib Bəxtiyar Ağayev adına Qarabağlı Diyarşünaslıq evinin kollektivi, bir sali Nəsimi Xəlilov adına bir sali tam orta məktəbin kollektivi ilə birgə zəfər bayramı keçirilir. Bundan sonra da mədəniyyət nümayəndəliyi olaraq belə tədbirləri silsiləli olaraq keçirməsi təşkil edəcək. Cəmilə Nəsirqızı, Səmir Şahlaroğlu, Ayşə Məmmədli, Dünya TV.